belə görünür ki, həm də universitet haqqında danışarkən, belə universitet də Azərbaycanın müstəqillik dönəmində həyata vəsiqə alıb. Belə görünür ki, Azərbaycan müəllimin bioloji yaşı 80 olsa da, mənəvi yaşı ilə müstəqilliyimizlə yaşıddı. Azərbaycan müəllimə can sağlığı diləyirik. Yəqin ki, bizim bu tədbirlərin formatı belə olur ki, sağlığında heykəlləşənlərin nümayəndəsi, yəni Azərbaycan müəllim çıxış etdisə, ondan sonra Azərbaycan müəllim haqqında hər kəs öz düşüncələrini paylaşa bilər. Hər kəs azaddır, hər kəs öz düşüncələrini deyə bilər. Sual da ola bilər. Mehriban müəllim buyursun, sonra Mehriban xanımı eşidək. Burada partiya sədrləri, ictimai siyasi xadimlər var, hər birini eşidək. Professor Hacıbaba Əzimovu çoxdan tanıyıram. Amma mən sizə deyim ki, bu gün çox təəccüblü dərəcədə mənə xoş gəldi onun çıxışı. Özəl dediyinin hamısı düzgündür. Mən bu işlərin şahidi olmuşam, özü təsdiq edəyərim. Bəyək Xələbov nazır kəsinsiz, o da istiqlalçı deputasıdır. Və Xələbovla mən çox yaxın olmuşam. Onun haqqında mənim kitabım çıxıb. Haqqa boğuşan insanım öləndən sonra. Və o danışdığınız söhbətlərin hamısını mən şahid edim. Orada çox böyük bir proses gedirdi və hər adam orada Hacı Baba müəllim kimi iştirak edə bilməzdi. Böyük iş görürlər. Bunlar, mən sizə deyim, bunlar əslində qəhrəmanlıq ediblər. Düzdür, biz burada hamımız Məmməd Əminçiyiz. Mən bugün gördüm ki, Hacı Baba müəllim Məmməd Əminin, onun bugün də az günüdür, Məmməd Əminin əsl varisi hesab oluna bilər. Çox böyük bir şəxsiyyət kimi mən gördüm onun çıxışını. Və o vaxtı doğrudan Xərəpov əməkə deyirdi. Xərəpov o vaxt 18 il hüquq fakültəsinin dekanı olmuşdu. Çox qəribədir, hüquqşünasların arasında təmiz adam çox azdır. Amma Xərəpov tərs təmiz adamıdır, siz də yəqin təsdiq edərsiniz. Və mən bir başqa analogiyanda deyim. Məsələn, Mehdizadə ən təmiz şəxsiyyət kimi tariximizə düşüb, amma o müəllimlərin arasında rüşvət xorlar da çox olur. Ondan asılı duyurum. O vaxtı siz o qədər gözəl, aydın danışdınız ki, mən onlara heç nə əlavə eləmək istəmirəm. Mən onu deyim ki, mən şahid kimi deyərəm ki, Azərbaycan müəllim tərtəmiz danışırdı, onun hamısını elə də eləyib və bugünə gətirib o qarıqdı. Çox burada böyük şəxsiyyətlər oturdu, mən görürəm. Və sizə mən deyim ki, eşq olsun sizə. Mən düzdür, başqan zadından gəlmişdim bura. Yox, mən gördüm ki, siz doğrudan da o aktı ki, qəbul eləmişsiniz. O vaxt sizin təşəbbüsünüz olur, mən yaxşı bilirəm. Və çox böyük iş görmüşsünüz. Bugün bütün xalqımız sizə minnətdar olmalıdır. Sağ olun. Hacı Baba müəllim, təbrik edirəm sizi. Bugün münasibətində, bu bizim hamımız üçün çox əziz və müqəddəs bir gündür. Və eyni zamanda belə bir gözəl tədbirə. Düşünürəm ki, siz o hadisəni həm öz bioqrafiyanızla, həm istiqlal tariximizin bioqrafiyası ilə bağlı o qədər gözəl təsvir elədiniz ki, əlavə nəyə heç nəyə ehtiyac yoxdur. Sadəcə biz minnətdar ola bilərik sizə. Xalqımızın ağır yükünü daşımısınız və düşünürəm ki, burada da ancaq təbriklərimi və minnətdarlığımı bəyan etməliyəm. Başqa sözüm yoxdur. Çox xətirli, hörmətli adamsınız. Ətrafınızda, çevrənizdən də görünür. Demək, siz danışdınız ki, heç vaxt məni nə pul, nə vəzifə cəlb eləməyib. Mən də belə oturub aşağıdan yuxarı sizə baxıram və deyirəm ki, çox vəzifəli və pullu adama bənziyir zahirə. Yəni, həqiqətən bunu öz təcrübəmizdə görmüşük ki, bir insanın zatındakı zənginlik var. O, heç vaxt zahirən yoxsul görünmür. Əlbəttə. Bir insanın ki, zatında yoxsulluq var, mənəvi yoxsulluq. O, dünyanın varidatını uğurlayır, yığır, amma görürsən ki, də
nə bilim, demədiyim bir söz oxşuyur. Sizə gələndə düşündüm, bir də bir məqamı qeyd edeyim, mənə çox xoş oldu. İki gün əvvəl Hacı Baba müəllim zəng elədi, dedi ki, Borçalı Cəmiyyəti belə bir tədbir keçirir və mənə deyiblər ki, 10 nəfər öz yaxın dostlarını dəvət eləyə bilərsən. Mən də onluğun içindəymişəm. Nə gözəl, nə mutlu mənə. Çox sevindim. Bu da mənim üçün çox xoşdur. Və sizə gələndə həm Borçalı Cəmiyyətlə, həm də sizə son illər çap elədiyim kitabları gətirdim. Bunun biri Ağabəyim Ağa Cavanşir. Bu, Azərbaycan. Düşünürəm ki, bizim bəlamız nədir? Məsələn, biz öz tariximizi bilməyən, milli tariximizi bilməyən, kimliyimizi bilməyən bir xalqıq. Və təəssüf ki, bu müstəqillik dövründə də bu işin öhdəsindən gəlmədi, bu hakimiyyət və gəlmək istəmədi. Düzdür, yazılır bəzi şeylər, kitablar yazılır, araşdırmalar var. Amma bu çox azdır. Gərək o tədrisə, o milli şura çatmaq üçün o gərək tədrisə salınsın. Təəssüf ki, bu yoxdur. Bu, düşünürəm, bu kitab Qarabağın işğal ta Rusların, vurğulamaq istəyirəm, məhz Rusların Qarabağın işğal tarixi ilə bağlı bizim keçdiyimiz bir dönəmin hekayəsini yaratmağa cəhddir. Çünki bilirsiniz, tarixi bilmək azdır. Tarixin hekayəsini də bilmək lazımdır. Tarixin hekayəsi, tarixin gözyaşları quru faktlarda deyil. Ədəbiyyat yaradır o gözyaşlarını. Ədəbiyyat o gözyaşlarını nəsildən nəsilə ötürür. Bir var ki, tarixi quru faktlar getdi, gəldi, amma burada insanlar müsibət yaşayıb. İnsanlar ağlayıb, insanlar zülüm çəkib. Bax, bu gözyaşlarını ifadə edən yalnız ədəbiyyatdır və mən çox arzu edirəm ki, bu görülən işlərin ədəbiyyatı yaransın. Məsələn, mən çox arzu edirəm ki, günün birində tədrisdə testə salınsın. İstiqlal bəyannaməsi, istiqlal aktı və yaxud filan tarixdə qəbul olundu, müəllifi filan kəs. Bu tədris kitablarına salınsın. Yəni, haqqı danılmasın insanların. Bu bir kitab, sizə bunu hədiyə edirəm. Və başqa bir kitab da Səyyarə xanım və Feres Linist. Azərbaycan ədəbiyyatı, Azərbaycan tarixində ümumiyyətlə çox az bilənlər ancaq dar sahə bilir ki, sahədə çalışanlar bilir ki, almanlar necə gəldilər, Gəncəbasara yerləşdilər və nələr baş verdi, niyə gəldilər? Rusiya 3 istiqamətdə Azərbaycana işğal üçün köçlər yeritdi. Onun biri ruslar idi, biri almanlar idi, biri də ermənilər idi. Rusiyanın bu 3 işğalını, 3 köçünün ikisi bəhrəsini vermədi. Biri verdi ki, bugün onların maskası ilə Rusiya Qarabağı işğal elədi. Bax, bu Gəncəbasarda Cavad xanından sonra, Cavad xanın süqutundan sonra Gəncəbasardakı ictimai siyasi durum və eyni zamanda bir məhəbbət dastanı. Feris List, böyük macar bəstəkarı Azərbaycana gəlir və bir bəy qızına aşıq olur. Bir böyük bir sevgi yaşanır və çoxlarımız da bilmirik ki, almanlar Azərbaycana, Cənubi Qafqaza niyə köç elədilər və onlar köç eləyəndə Rus hökuməti qarşısında şərt qoymuşdu, yerli adamlarla nigah olmaz. Yəni, belə yasaqlar, belə yasaqların doğurduğu gözyaşları, tarix həmin o gözyaşlarında hekayələşməlidir. Bu olmasa, milli kimliyi olmur. Mən sadəcə onu yaratmağa cəhd elədim. Çox üzr istəyirəm ki, bugün öz işimdən danışdım. Amma onu, bu kitabları sizə təqdim eləmək üçün gərək bir ön söz deyəydim, qüsuruma baxmayın. Bunlar sizin, bunlar da Borçalı Cəmiyyətinin, Borçalı Cəmiyyətinə də xüsusi minnətdarlığımı bildirirəm, dərin minnətdarlığımı bildirirəm ki, bu istiqlal heykəllərinə, sağlığında heykəlləşmiş və istiqlal adlı heykəllərə önəm verir, diqqət göstərir, bizi bir araya toplayır, böyük hörmətə layiq, ağır yol keçmiş, istiqlal yolu keçmiş, hakimiyyət tərəfindən dəyəri verilməyən, yaxşı bir söz var, deyir, dəyəri olan dəyər verər. Dəyərsiz nə dəyər verər? Bu dəyərsizlər sizə nə dəyər versinlər ki? Ona görə də dəyər verdiyiniz üçün sağ olun, var olun. Sizə can sağlığı, uzun ömür arzulayıram. Ümid edirəm, 80 ediyinizdə yenə görüşəcəyik. İnşallah.
gəlir ki, bugünkü tədbiri Hacı Baba müəllimi 1991-ci ildə Hacı Baba müəllimin yanında olan silahdaşları davam eləsinlər. Yəni həmin dönəmin şahidləri davam eləsinlər. Elə Sülhəddin bəylə davam edəyik buradan. Sonra həmin 91-ci ildə parlamentdə xatirələrinizi deyə bilərsiniz. Hətta Hacı Baba müəllimin suallar da ünvanlaya bilərik. Yəni xatirələrdən təbii ki, sonra çox maraqlı olar. Buyurun. Təşəkkür edirəm. Hörmətli xanımlar, hörmətli bəylər, ilk öncə hamınızı təbrik eləmək istəyirəm bugünkü gün münasibəti ilə. Amma ilk öncə mən Borçalı cəmiyyətinə Zəmxan bəyə təşəkkürümü bildirmək istəyirəm ki, belə bir günü təşkil edibdi. Hacı Baba bəyə təşəkkür edirəm, dostlar sırasında məni burada dəvət edibdi. Baxmayaraq ki, aramızda bir qədər yaş fərqi var, amma biz həqiqətən də dostu. Çünki qəlbən yaxınıq və qəlb söhbətlərimiz də olur Hacı Baba bəyə və mənim etibar etdiyim, sona qədər etibar etdiyim az sayılı kişilərdən biridir. Mənim düşüncəmə görə, yəni son zamanlarda gəldiyim düşüncələrim, uzun düşüncələrimdən sonra gəldiyim qənaətimdən ibarət ki, ümumiyyətlə, ilahi qanunlarla təbiət qanunları eynidir. Sadəcə olaraq, biri eyni qanunların və qanunların elmi izahını verir, elmi təsvirini və izahını verir, biri isə ilahi dini izahını verir və düşüncəmə görə insanlığın, bəşəriyyətin inkişafında elə bir nöqtə gələcək ki, doğrudan da din və elmin bu uzun əsrlərlə boyu gedən mübarizəsi axırda sülhlə başa çatacaq və bu elmi, elm adamları və din adamları, ilahiyyatçılar, dini filosoflar, fəlsəfəçilər bir nöqtədə birləşəcəklər. Niyə bu fikri burada söyləməyə ehtiyacı hiss elədim? Bilirsiniz ki, hər bir sosial nəsil sosiologlar bilirlər, 30-33 ildir və Azərbaycanın Rusiya İmperiyası tərəfindən işğalından demək olar ki, 210 ildən artıq vaxt keçir və bu 7 nəsil deməkdir və hamınız bilirsiniz ki, insan genetikası 7 nəsil ərzində ötürülür və 8-ci nəsildə demək olar ki, əvvəlki genofonddan əsər əlamət qalmır. Və deməli, biz Tanrının sevimli qullarıyıq ki, bizə bu zəncirin qırılmağına imkan verməyib. Məhz bu 7-ci nəsilə imkan verdi ki, Azərbaycanın müstəqilliyini, istiqlalını ən azı 11 hissəsində Şimali Azərbaycanda bərpa eləyə bilək. Həmən burada Azərbaycan xalqına bir daha öz fürsətdən istifadə edib, təşəkkürümü bildirmək istəyirəm ki, Azərbaycan xalqı öz suverenliyinə, istiqlalına, öz taleyinə sahib çıxmasaydı, onun öncü təşkilatı olan xalq cəbhəsi olmasaydı, həm Azərbaycan xalqının, həm xalq cəbhəsinin dəstəyi olmasaydı, biz parlamentdə o cür fəaliyyət göstərə bilməzdik. Arxamızda biz o gücü alaraq, o qətiyyətlə, o cəsarətlə o mübarizəni apara bilirdik və buna görə də fürsətdən istifadə edib bir daha xalqımıza təşəkkür etmək istəyirəm. Bugün Məmməd Əmin Rəsulzadənin ad günüdür. Azərbaycan Milli Azadlıq Hərəkatının banisidir, Azərbaycan Milli Dövlətinin banisidir. İstiqlal düşüncəsinin məfkürəsinin, siyasi məfkürəsinin banisidir. Və bugün onun adının burada xatırlanması çox yerindədir və anlamlıdır. Hacı Baba bəyə bu mükafatın da məhz bugün verilməsi də bir anlamlıdır və məhz bu davamlılıq baxımından da çox anlamlıdır. Bilirsiniz, milli siyasətdə və dövlətçilikdə davamlılıq əsasdır. Və mən çox şadam ki, biz bütün problemlərə, çətinliklərə baxmayaraq bu davamiyyəti hələ ki təmin edə bilirik. Hacı Baba bəyə təbrik edirəm. Hacı Baba bəyə təşəkkür edirəm həm də ona görə ki, bizim keçdiyimiz yolu qısa zamanda elə xülasə etdi ki, bizi bu vəziyyətdən həm yadımıza saldı, təzələdi yaddaşlarımızı, həm də bizi bir yükdən azad elədi ki, biz daha qısa danışa bilək. Hacı Baba bəy, Milli Azadlıq Hərəkatının, Çağdaş Milli Azadlıq Hərəkatının ağsaqqallarından biridir, duayənimizdir və hamımız onu çox istəyirik, çox sevirik. 80 yaşına kimi özü də qeyd elədi, xüsusən də son fikirləri mənim çox xoşuma gəldi. Peşman olmadığını, bu yaşa ləyaqətlə, şərəflə gəldiyinə görə çox xoşbəxt olduğunu bildirdi. O sözlərinə görə də xüsusi təşəkkür edirəm.
Allah bizə qismət eləsin, biz də heç olmasa 80 yaşa kimi şərəflə, ləyaqətlə yaşaya bilək. Hacı Baba bəy, mükafat almanız münasibəti ilə təbrik edirəm. Qeyd elədiniz ki, bu mükafat çox qiymətlidir sizin üçün. Doğrudan da insanların öz sağlığında qiymətləndirilməsi çox mühümdür. Onsuz da insanlar heykəlləşəndən, daşlaşandan sonra onsuz da onun qədrini sonraki nəsillər bilirlər. Amma öz dövrünü önləyən, öz dövründən qabaqda olan insanların bir faciəsi də odur ki, zamanında onu nəinki anlamırlar çox zaman, başa düşmürlər. Ümumiyyətlə, çox az hallarda qiymətləndirirlər. Ona görə də mən həmişə belə ironik bir fikrim var ki, kaş elə biz bu böyük insanlar heykəlləşən dövrdə anadan olardılar, amma o da qeyri-mümkündür. Hacı Baba bəy bizim canlı heykəllərdən biridir. Hacı Baba bəy həm Azərbaycan milli maraqların keşiyində duran bir əsgərdir və eyni zamanda Hacı Baba bəyin dəyərləri olan bir kişidir. Azərbaycan türkünün dəyərlərini yaşadan bir kişidir və mən də burada fürsətdən istifadə edib bir fikrimi, bugünə qədər demədiyim bir fikrimi səsləndirmək istəyirəm. Bəlkə bunun da tarixdə qalmasına ehtiyac var. Hacı Baba bəy Azərbaycanda separatizma qarşı ən qatı, sərt və ardıcıl mübarizə aparan kişilərdən biridir. Və mən bunun Milli Təhlükəsizlik Nazirinin birinci müavini kimi də rəsmən də burada elan eləyə bilərəm. Və çünki Hacı Baba bəy hər zaman Milli Məclisdə göründüyü də çox narazılıqla o problemləri qaldırırdı. Bizə öz tövsiyələrini verirdi, hansı məsələlərə diqqət eləmək lazımdır, hansı kimlərə diqqət eləmək lazımdır. Mən düzdə hər dəyə çalışırdım Hacı Baba bəyi sakitləşdirməyə ki, narahat olmayın, onlar bizim diqqətimizdədir, biz də diqqət eləyirik. Amma o narahatçılığı mən hər zaman hiss eləmişəm və o da tarix də göstərir ki, narahatçılığında da haqsız deyil. Əsası var imiş. Bunun da burada səslənməsi, tarixdə bir not kimi düşməsini istədim. Bir daha təbrik edirəm Hacı Baba bəy. Sizə uzun ömür, can sağlığı arzulayıram. Hələ bizim gediləsi uzun bir yolumuz var və ümid edirəm ki, inanıram ki, bu yolda hələ bir müddətdə ən azından Tanrının imkan verdiyi müddətcə bir yerdə gedəcəyik. Təşəkkür edirəm. Sizlərlə davam edirik. Buyurun İxtiyar bəy, sonra Pənah bəy siz danışarsınız, zəhmət olmasın. Hörmətli Hacı Baba müəllim, hörmətli dostlar, bugünkü keçirilən tədbir doğrudan da təkcə burada oturanlar üçün yox, təkcə Hacı Baba müəllim üçün yox, bütün Azərbaycan üçün çox böyük hadisədir. Nəyə görə? Ona görə ki, təkcə Məhəmməd Əmin Rəssalənin doğum günü ilə bağlı deyil mənim fikrim və təkcə Hacı Baba müəllimin müstəqillik aktının yaradıcısı, banisi olması ilə bağlı deyil. Bugünkü bizim buradakı toplantımız həm də Azərbaycan məfkürəsinin çox böyük bir səviyyələrə, yüksəlişə nail olduğundan xəbər verir. Borçalı cəmiyyətində biz oturub Azərbaycanın məsələlərini, keçmişini, tarixini, gələcəyini müzakirə edirik. Bu, Azərbaycançılığın, Azərbaycan məfkürəsinin çox böyük inkişafıdır. Nəyə görə bu fikri həm də elə təsib bu hadisəyə görə dedim və yaxud da ki, nəyə görə bunu deməli, bu fikri burada mən irəli sürdüm. Bu yaxınlarda mən Facebookda bir maraqlı məlumatla rastlaşdım. Borçalıdan olan sahibkar, cavan oğlandı. Bütün Azərbaycan birliyi ilə bağlı bir qeyri-hökumət təşkilatı və Təbrizdən olan siyasətçilər, partiya siyasətçilər. Ankarada Rəsulzadənin qəbrinin önündə toplaşıblar, toplantı keçirdilər. Baxanda məlum oldu ki, Borçalıdan olan sahibkar, o bütün Azərbaycan cəmiyyətinin təklifi ilə Rəsulzadənin qəbrini təmir edir. Və Təbrizdən olan siyasətçilər, partiya sədrləri də həmin tədbirdə iştirak edirlər. Bu Azərbaycandan orada heç kim yoxdur. Heç kim. Bu demək ki, Rəsulzadənin sahibi təkcə biz deyilik. Sahiblərə sahib çıxan, daha doğrusu onun ardıcıları, davamçıları təkcə biz deyilik. Bütün Azərbaycandır.
harda yaşamasını nasıl olmayaraq. Bu ərazilər, bu göstərilən yerlər hamısı Azərbaycandır. Ancaq bütün Azərbaycan xalqının harda yaşamasına asılı olmayaraq, Almanya'da, Amerika'da, Qərbdə, Şərqdə harda yaşamasına asılı olmayaraq. Hamı Azərbaycanın, Əzrəsuzadəni, Azərbaycanın özünü Azərbaycan müstəqilliyinin lideri hesab edir. Azərbaycan müstəqilliyi fikrinin sahibi hesab edir. Ona görə də mən isə bilirəm ki, bugünkü tədbirimizin keçirilməsi bizim Azərbaycanın məsələlərinin dərk olunmasında nə qədər irəliyə getməyimizi bir daha sübut edir ortaya. Mənim yadımdadır Həzrul müəllimin oradakı çıxışı və verdiyi saatlar. Mən o günə kimi Həzrul müəllimi tanımdım. Mən rayon prokuroruydum, Qaradağ rayonu prokuroruydum. Amma müstəqillik ideyasını müdafiə eləyə-eləyə seçki məntəqələrində xalqla, cəmaatla bu barədə söhbət apara-apara yerli partokratiya ilə mübarizə edə-edə deputat seçilib Milli Məclisə düşən adamlardan biri. Mərkəz komitənin namizədi başqa var. Xalq o fikir, müstəqillik fikrinə görə məni müdafiə elədi və mən deputat seçilib həmin bu hadisələrin deməli iştirakçısı oldum. Hazırlan müəllim o çıxış eləyəndə mən çox diqqətlə fikir verdim və bu aktın, bu cəmi 1000 ədəd nəşr olunurdu. Başlı, ikinci bir nəşr yoxdur bunu deyəsən. Müstəqil yaptım. 1000 ədəd cəmi. Bəli, 1000 ədəd cəmi. 91-ci ildə. Deməli, Hazırlan müəllim təhsil oxumaqla kifayətlənməyə bu o qədər gözəl, aydın izahatlar verdi ki, orada oturan adamların iş müstəqillikdən xəbər olmayan adamların da çoxu. Hacıova müəllimin fikirlərini ürəkdən qəbul edədi. Və orada səs vermədə bunun orada iştirak edənlərin hamısı tərəfindən qəbul olunmasının səbəblərindən biri də bu idi. Təhsə verilən göstəriş yox, təhsə rəhbərliyin bu məsələyə razılığı yox. Həm də və bəlkə də əsasən Hacıova müəllimin müstəqillik fikrinə, müstəqillik ideyasına, müstəqillik aktına verdiyi izahatlar idi. Buna görə də mən Hacıova müəllimin Azərbaycan tarixində, Azərbaycan istiqlal tarixində oynadığı rolu əvəzsiz hesab edirəm. Bunu o dövrdə ondan başqa heç kim bu cür edə bilməzdi. Buna görə də mən sizə təşəkkür edirəm. Çox sağ olun. Yəni gəlir ki, Hacıova müəllimə ömür yolu və həyatı elədir ki, bütün sahələrinə aid onun xüsusi mükafatlar düşür. Bəzi o ekskluziv burada məlumatlar dedi Hacıova müəllim. Mən də birini deyim ki, bu yaxında da özü ilə də söhbət eləmişik. Əslində, Lənkəran Universiteti əslində bax, yalnız Hacıova müəllimin sayəsində açıb. Bizim hakimiyyət o həssas bir bölgə idi, bilirsiniz. Dövründə o universitetin açılması məsələsi ciddi müzakirələrə səbəb olmuşdu. Hətta bir neçə ayda bu prosedur ləngimişdi. Yalnız Hacıbaba Əzimova istinad edərək onun rektor olmasına görə və onun Azərbaycanın milli maraqlarını təmin etməsinə olan inama görə həmin universitetin dövlət universiteti kimi təsdiqi o dövrdə demək keçdi prezidentin yanında. Prezident Hacıova müəllimə istinad edərək narazılıq bildirmiş. Bizim hərəkatda, milli hərəkatımızda çox insanlar var. Amma nə qədər insanlar da bu hərəkatdan, milli hərəkatdan uzaqlaşır. Hacıova müəllim hərəkatdan əvvəl yüksək bir vəzifə tutub. Dövlət Universitetində siyasi kafedra müdürü olub. Bakı şəhərinin, Mərkəzi Komitənin, nəminqlaturasının daxil olan vəzifə daşıyıb. Yəni, oradan gəlir. Amma indiyə qədər
geldiği günden bugüne kadar bu yolda sabit kadem olubdu. Bu yolda devam edildi. O Azerbaycan milli ideyasına, onun müstəqilliyinə, Azerbaycan xalqının maraq və mənafelərinə bir addım da olsun kənara çəkilmirdi. Bu, ikinci böyük bir mükafat düşürdü və nümunədir. Üçüncüsü, burada Sülhəddin bəy təəssüf ki, çıxdı və o məsələni mən də mütləq qeyd eləmək istəyirəm. Çox nadir şəxsiyyətlərdən, ictimai siyasi xadimlərindən biridir ki, Azərbaycanda separatizmə qarşıdır. Separatizm təkcə Azərbaycan türkləri ilə bağlı deyil. Bütün Azərbaycan xalqına qarşı olan bir addımdır. Yəni, bu söhbət burada etnik hansısa bir insanlardan irəli sürmək deyil. Amma bütün varlığı ilə, canı ilə, qanı ilə, həyatı ilə Azərbaycanın bütövlüyü uğrunda, Azərbaycan dövlətinin demək birliyi uğrunda, vəhdəti uğrunda, Azərbaycan xalqının vəhdəti uğrunda mübarizə aparıbdır və indi özü təvazökarlıq edib demir. Buna görə də nə qədər təhlükələrdən keçibdir, üzləşibdir. Bunu da mütləq bilmək lazım. Buna da saysız hesabsız mükafatlar düşür. Və demək, bilirsiniz ki, bu il Cümhuriyyət ili elan olundu rəsmən. Ondan əvvəl bəzi partiyalar, Adam Savad Partiyası məsələn elan eləmişdi. Amma keçən ilin 16 mayında Prezident fərmanı sərəncam olmuşdu Cümhuriyyətin 100 illiyinin qeyd olunması haqqında. Bu il ki, bu Cümhuriyyət ili elan olunması haqqında. Orada, əgər həmin sərəncama siz baxsaz, orada Cümhuriyyətin 100 illiyinə həsr olunmuş sərəncamda demək, bir çox bizim görkəmli ictimai siyasi xadimlərin, ədəbiyyat xadimlərinin, alimlərin adı çəkilir. Amma bu cəmiyyət, bu cümhuriyyəti qurmuş, bunu gündəmə gətirmiş, bunu var eləmiş olan heç bir insanın, o cümhuriyyətdə Məmməd Əmin Rəsulzadənin, hətta Tuğçu Başovun, Əsif Bəyovun adları yoxdur. Cəlil Məmməd Quzadədən Heydər Əliyev keçilir və yaxın da hörmətdə professorumuz Cəmil Həsənli də bunu qeyd elədi. Yəni, Cəlil Məmməd Quzadədən birbaşa keçilir Heydər Əliyev. Yəni, bugün əgər, lakin bu məgər həmin insanların Məmməd Əmin Rəsulzadə başda olmaqla digər bizim cümhuriyyətimizin nəhəng xadimlərinin demək xatirəsini, onların fəaliyyətini, onların xalqımızın və insanlarımızın qəlbindəki izlərini silə bilməz ki. Eləcə də bugün əgər Hacı Baba müəllimin demək o dövrdəki çox böyük bir əmək sərf elədiyi və ərəsəyə gətirdiyi, heç şübhəsiz Azərbaycan ictimai siyasi fikrinin bir nəhəng abidələrindən biri olan bu konstitusiya haqqında da rolunu heç şübhəsiz bizim Azərbaycan xalqının xatirəsindən, tariximizin səhifələrindən heç kəs demək silə bilməz. Bu baxımdan da heç şübhəsiz Azərbaycan Milli Azadlıq Hərəkatının, Azərbaycan müstəqillik tarixinin, Azərbaycan ictimai siyasi fikrinin demək ideologiyasının ən nəhəng nümayəndələrindən biri kimi biz yenə hörmətli professorumuzun adını həmin səhifələrdə görürük və bizim gələcək nəsillər də bunu görəcəkdir. Mən bir məsələyə də demək qeyd edib bununla da yekunlaşdırmaq istəyirəm. Burada Mürvan xanım deyəsən ifadə eləmişdi dedilər ki, Hacı Baba müəllimə heykəl, müstəqilliyimizin heykəli kimi. Mən bir dəfə çıxışımın birində Uzqar bir kəndlərin birində, bizim keçirdiyimiz tədbirlərin birində hörmətli professor gəldi və onu təqdim edəndə onu bizim müstəqilliyimizin, Milli Azadlıq Hərəkatımızın canlı əfsanələrindən biri kimi təqdim edir. Həqiqətən, öz canlı həyatında yaşaya-yaşaya əfsanələşmiş çox az adamlar var. Və mən hesab edirəm ki, bu cür əfsanələr sözün o adi, formal mənasında olan əfsanə deyil. Bu elə özü də yüksək bir mükafatdır və mən bizim o hərəkatımızın, dövrümüzün, həyatımızın, tariximizin, xalqımızın o canlı əfsanəsi kimi mən də bir Azərbaycanın vətəndaşı olmaq təşəkkür edirəm. Hələ çox-çox belə illər, 10 illər, 80 illər olacaqdır professor. Heç də heç hara getməyə də tələsməyin və biz də sizi hələ sıramızda çox görəcəyik inşallah və inşallah və sizin də içində olduğunuz böyük Məmməd Əmin Rəsulzadənin, böyük elçi bəyin apardı, bu işin təndərəsini də biz inşallah görəcəyik. Qarabağımızı da azad edəcəyik, Azərbaycanımızı da azad edəcəyik. Bütöv böyük Azərbaycanı da görəcəyik inşallah. Sağ olun. Təşəkkür edirik, Mənaz bəy. Təbii ki, söz demək istəyənlər çoxdur, elə bu sıranla davam edirik. Hörmətli ziyalımız Qulu müəllim, yəqin ki, Azərbaycan müəllim haqqında deyəcək sözləri çoxdur. Yox, yəni deməyək, keçsə biraz günah olar. Çünki Hacı Baba müəllim elə bir böyük şəxsiyyətdir ki,
həyatı, fəaliyyəti sözün həqiqi mənasında bir nümunədir. İnsanın yəni əsli nəcabəti varsa və Azərbaycan müəllimin o əsl nəcabət özdə bilməyənlər üçün deyim ki, Ərdəbildən başlayır. Yəni bu belə bir şəcərədir ki, bunun kökü çox dərindədir, enerjinin çox olduğu bir yerdədir. Ki orada daim həyat qaynayır, düşüncə, hərəkət var və o torpaqdan gələn bir şəcərədir. İkincisi, mənim fikrimə görə insan gedəcək yol haqqında əgər içərisində özünü yetişdirmirsə, içərdə dəyişiklik baş vermirsə, o yolu gedə bilmir və ya axıra qədər gedə bilmir. Acaba müəllim o yolu APD müəllim, kafedrə müdürü və s. Ali Məclisin sədr müavini deyir ki, yəni sən bizim adamsan, bu məsələlərdə bizim yəni fikirlərimizi ifadə edə bilirsən və s. imtina edir. Yəni bu kadr arxasında görünməyən deməli bir prosesdir. Və bu da faktdır. İnsanın şəxsiyyəti bir şeydən imtina eləməkdən başlayır. İmtina eləməyi bacarmırsansa, yəni sən şəxsiyyətə çevrilmirsən. Və nə gözəl ki, Acıbo müəllim bir nümunədir, yəni şəxsiyyət nümunəsidir. Pənan bəy çox dəqiq, yəni o ifadələri çox dəqiq işlədir. Həqiqətən bugün bizim milli düşüncə, milli istiqlal tariximizin, müasir dövrümüzün yəni canlı əfsanəsidir. Və bu görüş bir nümunədir həm də gənclər üçün. Mən gələcəkdə arzulayardım Zəlimxan bəy də. Bu cür görüşlər keçirdəndə biz bunu birbaşa translyasiya edəyik. Yəni, yəqin ki, saytınız var, orada translyasiya olsun. Yəni, bunun həm bir tirajı olsun, baxanlar olsun. Bu zala yerləşir o qədər adam, amma buna baxa bilirlər, görə bilirlər. Çünki təəssüf ki, bizim nə televiziyalarımız indi bu barədə belə şeylər danışır. Onlar hesab edirlər ki, bu tarixin bu səhifəsini çeviriblər, tamam başqa tarix yazılır və s. verilir. Mən çox sevinirəm ki, bugün Azərbaycan cəmiyyətində Hacıbaba müəllim kimi nəhəng şəxsiyyətlər var. Cəmiyyətin bir gücü də həmin o şəxsiyyətlərdədir. O nümunədədir. Nümunə olmayanda gedə bilmirik. Biz Cümhuriyyət tarixindən danışanda niyə o böyük qurucu babalarımızın adını çəkirik? Çünki bunlar həyatını həqiqətən bu millət üçün, Azərbaycan üçün, bu milli düşüncə üçün fəda elədilər. Cümhuriyyəti qurdular və hamısının həyatı demək olar ki, faciələrlə doludur. Amma heç birisi peşman olmadı. Düzdür, sarsılanlar da var, xaricdə o, qürbətdə o, həyata dözməyənlər də oldu və s. vələr. Amma çoxluq, o ideyanı daşıyan adamlar, onu bizə çatdıran insanlar, Məmməd Əmir Rəsulzadə kimi insanlar, yəni o yolun bütöv olduğunu, millət üçün gərəkli olduğunu göstərdi. Eyni nümunə də Hacıbaba müəllimdədir. Mən sizin bu mükafatınızı da təbrik edirəm. Elə mükafatlar var ki, o yəni sadəcə bir parça dəmirdir və yaxud kağızdır, amma elə mükafatlar var ki, o materialdan asılı olmayaraq onun dəyəri böyükdür. Və mən hesab edirəm ki, təkcə heykəlləşmiş insan sözünün, özünün semantikası, semiotikası çox böyük və siz doğrudan bizim cəmiyyətimiz üçün, millətimiz üçün həmin o heykəlləşmiş insanlarla sağlam yaşayın, uzun ömür yaşayın və biz də həmişə sizlərdən bu nümunəni götürürük. Sağ olun. Çox sağ olun, müəllim. Əhməd bəy, buyurun. Çox sağ olun. Yəqin sizin də Azova müəllim haqqında deyə biləcəyiniz kifayətlər sözü var. Hacıbaba müəllimlə mən həmin konstitusiya aktının qəbul olunduğu günlərdən tanışıyıq. Həmin vaxt mən parlamentdə müxalifət qəzetinin parlament müxbiri idim. O 25 deputatın hər birindən bağlı silsilə müsahibələr hazırlayırdı. Onların bütün elə bir ki, müdafiə edən qəzet müxalifət qəzeti idi, azadlıq qəzeti idi. O vaxtdan tanışam. O sazlar mənim haqqında fikir demişdən bir-iki başqa tezis demək istəyirəm yüngül şəkildə. Görəmiz şimdi demək. Bizim ən böyük problemlərin biri odur ki, bugün hakimiyyət olunlar müstəqillik düşüncəsinin daşıyıcıları deyirlər. Ən böyük problemlər odur ki, müstəqillik Azərbaycan cəmiyyətində təbliğ olunur. Azərbaycanda hakimiyyətə kirayə fikir verir, onun hamısı köhnə komünist rejimindən qalma, məsələn, Bakıya Rus qoşunlarını dəvət eləmiş adamlardır ən azı o sistemdə, o təfəkkür olunur.
Və ona görə də bugün Azərbaycanın müstəqili ideyası bu qədər gözdən salır. Bu boyda aşağı vəziyyətə gəlir çıxır ki, hamı deyir, müstəqillik bizə nə verir? Hakimiyyətdə elə bir nəsinə gəlib çıxıb ki, açığı, nə o təfəkkürün daşıyıcılığı, nə əməlin daşıyıcılığı və o dövrün təbliğ olunmağında da qətiyyən maraqlıdır. Bugün ki, onlar əks cəbhədə olublar, hamısı məsəl üçün tutaq ki, həmin məsələ açıq müzakirə çıxanda bəlli olacaq ki, Artur Rəsədə Bakıya Rus qoşunlarını dəvət eləmiş, teleqram vurmuş adamdır və s. Digərləri də həmin tekstlərini. Bax, o məsələnin bir tərəfi. İkinci tərəfi odur ki, belə bir deyim var ki, həmişə inqilabları dahilər fikirləşir, fanatiklər həyata keçirir və fırıldaqçılar qazanır sonunda. Yəni, o da gəlib öz təsdiqini tapıb Qeyn Azərbaycanda. Acaba müəllim haqqında mən bir neçə kəlmə deyim. Demək, həmin məsələlərin hamısında biz orada olmuşduq. Acaba müəllim deyil, konstitusiya aktını qəbul edəndə mən Nərimar rayon şöbəsinin cəbhənin rəhbərlərindən biriydim. Burada olanlar bilir ki, bizim 10 minlərlə adamı biz çıxartırdıq həmin o binanın ətrafını zadə sarmaq üçün hamısı bizim məsələdir. Həmin meydanları bizlər tuturduq, bizim uşaqlarımız tuturduq və bu 25 deputatın oradan gücü fənabəyə bilir ki, oradan gəlirdi. Hər gün orada qərargahda sabah hansı adımlar atılacaq, hansı adımlar atılmaq məsələləri dəfələrlə müzakirə olunurdu və şey gəlirdi. Hacıba müəllim həqiqətən böyük bir tarixin bir nəcür deyim, daşıyıcısıdır, simvollarından biridir. Və Hacıba müəllim haqqında mən bir şey deyim, biləsə burada otan çoxsu bilir. Yəni, bugün Hacıba müəllim bu hakimiyyətdəki o qədər xoş gəlmən adamdır ki, hətta onun digər ənəfə yeganə bəlkə deputatdır ki, deputat pensiyası ala bilir. Qanunu elə qəbul edirlər qəsdən, elə şərh verirlər hər dəfə kinə məsələ çıxanda ki, buna o pensiya gəlib düşmür. Azərbaycan yeganə adamdır ki, o da niyə bəxt dedikləri o separatizmə qarşı mövqeyi ilə bağlı idi o Safo Mirzəylərə, digərlərinə qarşı bunun o kəskin, barışmaz mövqeyi ilə bağlı. Hacıbağ müəllim, mən tanıdığım illər ərzində açıq mənim üçün bir örnək olubdur. Hərdən adam bezir, yorulur. Övdə, məsələn, ailəcədə ilə gəlir. 30 ildir bir yollardasan, bəsdir də, bir yerə girir onu. Baxırsan onda, məsəl üçün, Hacıbağ müəllim gözümün önünə gəlir ki, bu boyda da məndən də aqsaqqalımız da, bu boyda enerji ilə, bu cür prinsiplə, proseslərini aparır və biz niyə qalmayalım? Və axırıncı bir şey demək istəyirəm ki, tarix həmişə belədir. O, bir millətin bir haldan başqa da keçməsi üçün mütləq kimlərsə əvəzsiz enerji sərf eləməlidir. Kimlərsə mütləq özünü fəda eləməlidir, qurban eləməlidir. Ömrünü ki, bu yolda ki, bu milləti bir mərtəbə yuxarı qaldırsın, intellektini, düşüncəsini, həyat tərzini, danışığını, bir şəxsiyyətini, şəxsini qaldıra bilsin. Burada mütləq bu adamlar olur ki, onlara dəyər vermədən də zamanında onlar özünü qurban verir, fəda eləyir. Azərbaycan müəllim o şəxslərdəndir. Bəyə özü dedi ki, hansı mərtəbələrdə olubdur bugün. Məsəl üçün, bugün İlham Əliyevin İstiqlal ordeni verdiklərinin heç birinin istiqlaldan xəbəri yoxdur. Şöhrət ordeni verdiklərinin heç birinin şöhrəti, şanı hamısı mənfi tərəfədir. Yəni, bu cür şəxsiyyətlərə bu cür münasibət var. Onlara başqa münasibətdir. Buna görə biz Hacıbağ müəllimin qarşısında borcumuz odur ki, bu ölkədə həqiqətən istiqlal düşüncəsinin sahibləri hakimiyyətə gəlməlidir. Bu ölkənin gerçək tarixi təbliğ olunmalıdır. Bu ölkənin hakimiyyətinlə bu ölkənin reallığı arasında bir uyğunsuzluq ortadan götürülməlidir. Onlar ona görə, baxın, 20 il müstəqillik tarixindən söhbət gedir, 18 oktyabrı bayram kimi qeyd eləmir. Hansı ki, müstəqillik konstitusiyasının qəbul olunduğu gündür, dünyanın hər bir yerində müstəqillik aktının, konstitusiyasının qəbul olunduğu gün, dövlətin yarandığı gün hesab olunur və ən böyük bayram odur. Bizə nə edirlər? Bayraq günü yaradıblar, o günü iş günüdür. Nə biləm, nə günü yaradıblar, o günü iş günüdür. Nə gül bayram yaradıblar, iş günüdür. Ancaq həqiqi bayram iş günüdür. Yəni, ona görə mən Hacıbağ müəllimə onu arzulayıram ki, ön sıralarımızda olsun və Allah bizə o imkan versin ki, Hacıbağ müəllimin ləyəq olduğu, cəmiyyətdə ləyəq olduğu adını keçirməyə bizə nəsib eləsin. Çox sağ olun, Əhməd. Çox sağ olun. Heykəlləşdirdiyimizə görə, yəni o məclisdə iştirak etdiyimə görə qürur duyuram və bir də onunla fəxr edirəm ki, idarə heyətində Hacıbağ müəllimi sağlamda heykəlləşənlər sərgisinə daxil etməkdə mənə böyük səs çoxluğu, yəni böyük ürək qoşulursam, dəstəkləmişəm.
Allah insana ömür verəndə bir ömür boyu bəzən bir şans verir ki, o insanların yaddaşında da tarixdə qalsın. O da hər adama vermir. Tək-tək adamlara verir. Və bu tək-tək adamların içərisində də yüzdə biri, mində biri o anı dəyərləndirə bilir, o anı yaşayan bilir və o anda qərar, düzgün qərar verə bilir. Elə insanlarla bir Hacı Babanın müəllimi o dövlətimiz, hökumətimiz tərəfindən ordenlər, medallara layiq görülməsə də insanların ürəyində, qədirdən insanlara, xalqın ürəyində öz yerini tapıbdı, öz tərəfli həyatından, gözəl həyatından və bugünkü borsalı cəmiyyətinin bu çox dəyərli olduğuna da layiq görülməsə də mən bir daha Hacı Babanın uzun ömür, can sağlığı arzulayıram, Allah ömür versin, siz belə çox belə şərəfli ömür yaşamışsınız. Sağ olun. Sağ olun. Çox əlamətlər gündür. Böyük şəxsiyyətimiz Əhməd Əmir Əsadiyyənin doğum günü və onun kimi parlaq bir şəxsiyyətimiz Hacı Baba müəllimin heykəlləşməsi törəninin qeyd olunması mərasiminə yetişmişim. Mən bu imkanı, bu şəraiti bizə yaratdığına görə Borçalı Cəmiyyətinə, şəxsən Zəlifan bəyə, Rüfət bəyə və digər adlarını səhmədiyi Borçalı Cəmiyyətinin fəallarına öz təşəkkürümü bildirirəm. Necə ki, bir zamanlar Məhəmməd Əmin Rəsulzadə tariximizin parlaq bir səhifəsini yaratmışdı. Onun ardınca Hacı Baba müəllim konstitusiya aktının qəbul olunması ilə bağlı komissiyanın fəaliyyətindən danışdı ki, növbəti səhifə oydu. Tam səmiyyətimlə deyirəm, tariximizin növbəti şanlı səhifəsini Borçalı Cəmiyyəti yaradır. Eşq olsun sizlərə, var olun. Və bu fəaliyyətinizdə mən sizlərə zeyin açıqlığı, ruh yüksəkliyi və ürəyinizdən keçən ideyaların reallaşması üçün gərəkilən bütün maddi texniki imkanları arzulayıram. Həqiqətən, bugün biz belə böyük parlaq kişilərin tədbirlərini niyə bağlanlarda keçirdik? Ona görə hakimiyyət bizim deyil, milli deyil və milli olmayanda bizim yerlərimiz belə bağlanlar olur. Belə böyük salonlar olmur. Amma burada əyləşən insanların qəlbi böyükdür. Burada əyləşən insanların bu millət olan sevgisi sonsuzdur. Və bir gün gələcəkdir və mən əminəm və arzu edirəm ki, biz o günü Hacı Baba müəllimin elə sağlığında ona layiq olduğu Azərbaycanın ən yüksək fəxri dövlət adlarının istədiyi kişilərin əlindən almaq şərəfini və qismətini ona nəsib eləsin. Bir daha hər birinizə təşəkkür edirəm. Hacı Baba müəllimi də təbrik edirəm. Çox sağ olun. Hacı Baba müəllimdən və bir çox iştirakçılarından yaşca bağlı deyildim, amma o vaxtı elə mən də o həyəkatın içindəydim. Çünki yəni Nəhmət mənim də bilərdi, o vaxtı ki, Nazir vardı, Gürcistan Xarici Cəfəsinin fəallarından. Biz o vaxtı Elçibəylə o əlaqələrdə bulunurduq. Və təbii ki, indi təkrar çıxsa da Hacı Babanın mənim onu hələ dərk eləmək üçün bu hakimiyyətə müstəqilliyi sizlərə təhvil verməsi var. Çünki bu hakimiyyətin güya düşündükləri müstəqillik, şikət müstəqillik. Bu olan bütün sərəncamlarda, o cümlədən də Cümhuriyyətin 100 ili ilə bağlı sərəncamda bilinir. Ədə o sərəncamda Əhməd Bəy Ağayev yoxdur, Məhməd Əmin Rəsulzadə yoxdur, Tokibaşlılar yoxdursa, demək bu sərəncamın özü şikət sərəncamı. Şikət sərəncamı da ancaq şikət rəhbərlik verir. Və o vaxtı 91-ci ildə Xalq Cəbhəsinə simpatiyamı bildirmək üçün, yəni mən əslində 75-ci ildən Fikrət Mustaqulunun hesabına tanıyırdım Elçi bəyə, onda şəhərin alırdım. Onu mən hələ 14 yaşım var. Sonra iş elə gətirdi ki, bu hərəkət dağıtılan və günlərin bir günündə iş elə gətirdi ki, siz dediniz Köroğlu havası çansı olan bir oraya gətirilər. Utana gəldim ki, bəs Əbzəl Məhbinə şiir yazmışam. 91-ci ilin 14 yıllarında o getdi. Mən o şiiri oxuyanda Çağrıda Rəşbət Sarazadənin poeziya şöbəsinə baxdım. Dedi, oradan materialları çıxan, bunu ver, bu əsil Xalq Cəbhəsinin himnidir ki, hazır olan. Yəni, mən Borçalı Cəmiyyətinə təşəkkür eləməklə
həm də özümüzə təşəkkür edirik ki, sizin müasirinizdə. Və onun yekununda həmin o vaxtı Elçibəyin bəyəndiyi və Uduz Zumanında çıxan şeyi deyək ki, o köprü sahasında Gönoğlu qalırdı. Bir Qarabağ, xalqımın qeyrət damarı, qoymayaq damara balsa çalmışsın, vətən oğullar, vətən qızlar, imkan verməyən ki, torpaq almışsın, el cücü, sev cücü deyib atalar, birləşin igidlər xalq cəhbəsində, vətənin üstündə arıq xatalar, qoy yağı yox olsun birlik səsində. Mədinliyi qədiyyət, ən böyük silah, onu bəhs saxlayan, verməyənlərdən. Bizim işimizə şəhikdir Allah, Qur'an ayəsidir torpaq əzərdən. Lazımsa mən gəlmişim qabağa, mən bir qılınc dər ora bıraxım, hərdə igidlərim düz qabağa, qeyrət məqamda, ayağa qalın. Azov müəllim haqqında çox dəyərli sözlərini eşitdik, rahat etdiyi sözlərini eşitdik və yəqin ki, ürəyində sözü qalan olmadı. Əgər sözü qalan varsa, yenə də davam edə bilərik. Və mən istəyərdim ki, Ərman bəy, sizin deyəcək sözünüz varsa. Təşəkkür edirəm, Rövət bəy. Mən adətən belə məclislərdə az danışıram, danışmaq da istəmirəm. Bu mövzu barəsində hər dəfə məni bir şey düşünür. Bu qısa zaman kəsimində Hacıba müəllimin uşaqlıq dövründən bu yaşına qədər bir tarixi dastan canlandı burada. Qızıldan qiymətli həyat yolu müzakirə olundu. Hacıba müəllim məktəb oxuya, məktəb yaratdı və bugün Hacıba müəllim məktəbi var. Bu məktəbin akademiyası Məhməd Əmir Rəsulzadə Əvvəz Elçi bəy Azərbaycan xalq cəhəsidir. Bu birlikdir. Xoşbəxt o xalqa ki, onun yəyəsi var. Lider var, sahib olan. Xalqa yə durmasaq, xalqı bizim əlimizdən alırlar. Bu cür bir Hacıboğma müəllimin pensiyası kəsilməyir. Hamının pensiyası kəsilməyir. Mən çalışacaq ona xoş gəlməyə. Mənə elə gəlir ki, xalq var, xalq bir özünü təsdiq elədi. Borusalı cəmiyyəti də, bir avasitə, borsalı yurdundan qopar o ətirimi deyim, qoham deyim, qəhrəmalıq deyim, dedər vurduqdur. Öz əlləsində sadiq qalaraq, sağlamında heykərləşənlər layihəsinin bilişimi bu gün Hacıba müəllim bizi görüşdürdü. Siyasi qadınlarımız, mədəniyyətçilərimiz, jurnalistlərimiz və ailələrimiz hamısı çoğun xoşluğundan mən də hamımızın adınıza, öz adına Hacıba müəllimə uzun ömrünüzdən sağlar uzun eləm. Və əminəm ki, bu balaca medal sizə şöhrət ordenində böyük olacaq və sizin medalınız sizin mükafatın sələ qarşıdır, sonra alacaqsınız. Sağ olun. Mən onun bir səsinə başqa bir yerdən az gəldim. Deməli, Məhməd Əmin Rəsulzadə nizamını tədqiq edəndə bu sazımızın tarifi, gözəl bir faktorda. Hətta da nizamıca 300 il qabağa çəkir. Bunu Bağlıyirlər, Xəstə Qasımda o qurbaniyirlər, yaxın, çox yaxına çəkirlər. Orada mən o cümləni də göstərirəm də. Nizami deyir ki, məndən təxminən 300 il qabaq Bərbat adlı bir aşıqdır də o. O üç təqdirdə 100-dən çox təhsil kifayə edilmiş. O cümlədən Əhşar-ı Oşar demirik. Yəni Oşar Abbasının tarixi Nizamlı Gəncəmdən də 3-1 qabağa gəlir. Yəni o mühüm bir şeydir. Bax, o gecədə mən onun yaradıcılığında Məhməd Əmin tədqiqatı yaradıcı gəlir. Allah razı olsun. Sağ olun. Sonra söz verməzdən öncə həmişə bizim tədbirlərin formatı budur ki, sonda bir daha cəmiyyətimizin sədri Zərbxan bəyin dəyərləndirməsini işləyirik. Yəqin ki, deyəcək sözü var Zərbxan bəy. Qısaca olaraq deyəcək, ondan sonra bugünkü bayram olqatlı məclisimiz, əslində bayramdır, 31 yanvar bir şeydən Azərbaycana istiqval bəxş etmiş bir insanın doğum günüdürsə, Azərbaycan üçün bayramdır. Mən bir yazımda demişdim ki, İngiltərə üçün Cromwell, İtaliya üçün Garibaldi, Türkiyəmiz üçün Atatürk,
veyahut da Hindistan Müslümanı kimdirsə, Rəsulzadə bizim üçün odur. Yəni bugün gerçəkdən bayramdır və bayramımız mübarək olsun da sən haqqa verirsiniz. Deməli, hava çox soyuqdur. Amma maraqlıdır ki, biz mələdən... Təşəkkür. Onlar. Hələ, deyən neyilsən? Sən onu bizdik. Ya, bir dənə çəkdik. Hə, vəzir, deyən bir dənə. Hələt gəlmək, sonunda bir aşıq salı ifadəyindən sonra. Bu soyuqda biz isimdik. Niyə görə bu şəxsiyyətin ətrafında, çıxışlarda otağımız isimdir. Mənə elə gəlir ki, ən başlıcası ruhumuz rahatladı. Bir ən az xəyal edib o getdi, o tarixa getdi, özümüzə baxdı, keçmişimizi yada saldı, hərəmiz bir partiyalarlayıq, falandayıq, az ünsiyyətimiz azdır. Bugün xəyalar bir yenidən bir şəlişə meyilləndi. Mənə elə gəlir ki, burada olan insanlarımız Böyük Məmmədəmin Rəsulzadənin doğum günündə ruhunu şad olmasını deyərik, Allah ruhunu şad eləsə, ruhunu şad eləmək üçün 100 illikdə bizim üzərimizə çox şeylər düşür, çox ağır yüklər düşür. Elə bir içimdə bir rahatlıq var ki, bu il Azərbaycanda yeniliklər olacaq. Azərbaycanda millətin ruhuna uyğun, Məhəmməd Əmin Rəsulzadənin ruhuna uyğun, mübarizə insanlarının ruhuna uyğun, əxlaqına uyğun, mənəviyyatına uyğun zənginliklər o il olacaq. Bu ili onun bizə nəsib eləsin, fədakarlıq eləyəcək hamımız. Hansı parkadayıq, hansı bölgədəyik, hansı regionlarıyıq, statusumuz haradadır, vətəndaşıq. Vətəndaş olaraq da bu Azərbaycanı kərpişləriyik, kərpişləri də möhkəm olaraq yerində düz düzməliyik, bir-birimizi dayaq olub binanı uzatmalıyıq, bu Azərbaycan adlı böyük bir gün olmalıdır. Və onda ruhu şad olacaq, ruhu rahat deyil. Əbu Fəz Elçi ruhu şad olacaq, şəhidlərimizin ruhu şad olacaq, Allah ruhlarını şad eləsin. Mən Pənat bəy və Əhməd bəy partiya başqanlarıdır. Digər bizim bəylərimiz, bəyəfəndilərimiz getdilər, sağ olun, axıra qədər dinlədiniz. Acıbəy bəy, siz həm də büyüyündən üzərinizə bir yüklə qoyduq ki, 80 yaşı, cavan oğlan. Mən o mərədə danışmaq. Elə mən deyim də, qoy yükü götür. Borçalıyla sahib olayım, qardaşım. Sabahları bilirəm ki, bəziləri deyəcəklər ki, Lənkərandan da birini gətirdi. Lənkərandan da gətirmədi, gəlirlər, bu millət, bu millətindir. Əgər millət sahiblənmək duyğularını itiribsə ki, borçalıdır, cəhənnəmə getsin, ilə cəhənnəmə gedir. Biz qoymayacaq cəhənnəmə getməyə. Siz də bir yükün hissəsini, bir hissə, can sağlığı, gün xoşluğu, cavan oğlan, qabaqda özlər. Qabaqda 80 yaşım var, ora mağrıyır, bura mağrıyır, deyəsiniz, kişi böyük, onu yüzə yüz deyirəm. Bayramı mübarək olsun, burada istiqlalçı millət vəkillərimiz var. İstəbəy Allah şəfa versin, Arif bəydir, İstəbəydir, bunlar Mahmud bəydir, fədakar insanlar var ki, onlar döyüşüblər. Döyüşürlər, bir olsunlar, bir olsunlar, bir olsunlar, Azərbaycanda da zəfər millətimizin olsun və onda o kişilərin də ruhu sağ olsun. Allah sizin də can sağlığı versin. Sağ olun. Buyurun. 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 Sizin burada dediğiniz fikirlər, mülahizələr və ən çoxu mənə verdiyi dəyərə görə hamıza çox böyük təşəkkür edirəm. Çox sağ olun, var olun. Əlbəttə, mən o deyilən fikirlərin əsas hissəsini mənə bir avans olaraq qəbul edirəm ki, gələcəkdə o deyilən fikirlərə layiq olmaq üçün daha çox iş görməyə çalışın. Bütün qüvvəmlə bu sizin dediyiniz fikirlərə layiq olmağa çalışacağım. Onu biləsiniz, əmin olur. Və eyni zamanda bir daha Borçalı cəmiyyətinə təşəkkür edirəm ki, mənlə bu söhbəti apardıq. Və Borçalı cəmiyyəti nə qərara gəlsə, mənim üçün qanundur. Onu da bilərsiniz. Hamıza xoş qalın. Sonra bizlər deməli belə ki, bu para istəmir. Zaten bu yekəkdən hər bir kişi bir mənə əmr eləyidi. Borçalılara bunu çatdır. Necə olsun, bak bunu. Sağ ol.
Sana bağlayan mehriban anam, milyonlar içinde, binler içinde.